Sahari, Jakarta. Görev bu cümleler cürezi. Hayırlı olsun abi. Tapacözüm cezasım şehirde. GoPro aldım. GoPro'nun tesislerini aldım. Taksi kimi motosikletleri çağırıp istifade edirlər. Mənim marağım sadece uşağımla necə oturacak? Bu ise pier yazıp pier. O da pier idi, bu da pier idi ama... Burada Japon mətbəxi var. Sadece istemiyorum Japon mətbəxinə tanım. Jelatin kimi böyle bir şeydi. Dişində çeynirsən, udursan gelir. İndoneziyada saat 9.16, Bakıda isə 3 saat dala 6. İnşallah durun, gedim görün ne indirəm. Əvvəlcə səhər yeməyi yeməyə bir yer, daha fərqli, maraqlı bir yer. Görün haranı tapıram. Sonra da şəhəri biraz gəzim. Şəhərlə tanış olun. Əgər bazara getmək olarsa bazara gedin. Buran bazarı görə necə yerdir. Necə, nələr satırlar, nə inirlər. Sonra da Allah kərim, görək də görək necə olur. Ya bismillah. Jakarta'nın səhəri. Jakarta. Görək bu gün nələr görəcəyik. Arzumiyim. Davam edəyək. Bobobox. Xoşum gəldi mən burdan. Çox xoşum gəldi. Burada namaz otağı var. Allah qəbul etsin. İstəməz olmalı yer var. Həqiqədən Jakartanı sevdim. İlkin təəssüratı məlum. Yemək çeşitləridir. Aslında yemək çeşitləri deməzdim də. Bunlar şeydir də. Mağazadan alırıq ya, nodullar. Ürünlərin birini aldım, yedim, oldu. Mədəm hərə də pis günlər. Get ready to explore exciting new adventures. Aha, aha, aha. 25% əndirim verdi. İnsanların salamlaşmağı, səmimi salamlaşmağı desəm daha gözəl olur. Xoşuma gəldi. Bu da mənim dünənki yerim. Daxil olaram otağa, əyin başımı geyinirəm, hazırlaşıram və ya Allah, davam edirik. Bakıda aldığım yağmurluq. Hər həftə də alı götürürəm, şərait edilmirəm deyə. Başıma hər şey gələ bilər. Hazırıq. Allah'ın izniyle hazırıq. İki tane şey kalıp. Bir de şalvarımı dəyişdim açığı. Şortik giyindim. Ne bileyim, istedi. Kapıdan girmemiştim. İlk girerim görürük ne olur. Ha burası mola çıkır. Tamam. Okey, burada mol var imiş. Sağ ol. Burada çıkıp geçen yiyip içmeyi lazımmış ki. Ben molun içinde kaldım kardeş. Sağ ol. Aha aha aha. Hadi molu gezmeyeceğim. Çıkın şöyle. Molu alıp akşamına da gezmeyeceğim. Ya aslında ben GoPro almalıydım. Kakras da molun da içindeyim. Allah yetirdi. Gedim mən, baxım da, baxım görüm hardadır. GoPro varsa götürürüm bir dənə. Aerofon, Aerofondan məsəl üçün gedib sim kart ala bilərəm mən. Ha, bunlar hələ tez-tez açılırlar. Yo, açıqdılar, tamam. Çıxdım mağazadan və mənə internet lazımdır. Qalxıram yuxarı hostelə. İnternetdən istifadə edəcəm və heç nə, internetdən istifadə edəcəm və özünə e-sim götürəcəm. Mənim sevimli hostelim Bobobox. Adamlar mənə sponsorluq rəsədindən geçənlərdi. Zaten qiymətləri ucuzdur. Amma yenə də özümü fərqli hiss edirdim. İşler. İndi devam edelim.
edirik yolumuza. Ayakkabı mağazaları falan var. Ama bu günlerim gəzməyəcəm ayakkabı mağazalarımı. Ümumiyyətlə mağaza gəzmək istəmirəm bu günlerim. Akşam belki. Ya Allah. Çıxdıq. Bura plazadır da. Plazada təbii ki hər şey bax olacaq. Ama bu ağaclar mənə ləzzət elədi. Hələ Bali'ye getməmişəm. Ha, indən ləzzət edir. Görə Bali'de necə olacaq. Sadəcə olaraq məni bilənlər bilir, mən ən çox xoşuma gələn, bax, hündür binadır, görürsünüz, plazalardır da, amma yaşıllığı da var. Bu başqa bir aləmdir. Yaxşı ki, şort giymişəm, çünki istidir, çox istidir, nəmişlik var. Motosiklara baxın. Ümumiyyətlə, adalarda motosiklara çox yer verir. You've been lost and alone in the city of lights, I know. Getting high, feeling low, and it's out of your control. Böyle bir mağazaya geldim. Her türlü şey var. $100 fark oldu. Bayağıçı mağazada $600 idi. Burada ise $100 fark oldu. $500. Üstte gel. Bunları. GoPro. Ten. Üstə gəl baterika charger ilə və 256 GB-lıq da yaddaşım. Belə. Xeyirli uğurlu olsun. İndən sonra daha keyfiyyətli, daha rahat olacaq. Xeyirli olsun, amir. Təbii ki, üstüm gedəcəm şəhərdə. GoPro aldım. GoPro'nun tisörlərini aldım. Başa kesitmək üçün. Sticker götürdüm bir dənə əldə tutmağa. İndidən sonra inşallah daha da gözəl olacaq. Çəkilişdir və rahat olacaq. Başıma keçirdəcəm GoPro'nu, şu, yerlənəcəm şəhərə. İndi isə gedirəm yemək yeməyə. Yemək yeyim. Hələ ki şəhərə çıxa bilmədim açığı. Ona görə ki alış-veriş eləməliydim. Zəruri əşyada da GoPro'nu mütləq almalıydım. GoPro'nu aldım $500. $600 idi ətrafda. İnternetdə də araşdırdım, 500-dən aşağı heç şey edə bilmədim. Aksesuarlarla bir yerdə ordası gəlir 470-i falan belə gəlir. Aksesuar dediyim içində yaddaş kartı, əlavə baterika, baterikanın charger. Sonra yani 2 tane baterika, 1 tane charger, tajer, sudan korumak için case mütləqdir. So, şimdi ise etrafda gezirəm, molda gezirəm. 2 tane şey açtırım, sonra da yerlənən şəhərə. Baxaq görək nə var, nə yiyə bilərəm. Bunlar farklı şeylerdir ama açtırmalıqdır. Mən oturup yemek yeməliyəm. Böyle şeyleri tox qarnına yoxlamaq olar. Aa, burada görün nə var. Xoşlayıram ben bunu. Eğer ben deyendirsem, düşündüğümdürsem xoşlayıram. Bubble çayı. Ağızda böyle rüçürçürt, böyle garibi ses çıxardır. Marağıdır. Bir tamı olmur açıqı, bir dadı olmur düzemeli ama dadı şey olur da. Farklıdır da, adama xoş gelir. Bunların yemekleri. Bunlar da sağlık. Hiç ürəyə son olmadı. Millet, görün ne yer millet. Məni deyəsən, xariciyə oxşatmırlar bunlar. Ancaq öz dillərində ya dil bilmirlər deyə, ya da ki özlərini oxşadılar deyə. KFC. Bu aeroportajı qiymətdən tutuşdura bilərsiniz. Burada Yapon mətbəxi var. Sadəcə istəmirəm Yapon mətbəxinə fokuslanım. Bir tərəfdən də çox dadlı olur Yaponların yeməkləri. Xoşuma gəlir mənim. Hələ ki Yapon mətbəxini yoxlamayacağım. Gedək bunlara xas bir şey yiyək görək nə var nə yox. Hə. Bax, soto tatavi, soto miye, hər nə çıxardı. Orada xanımın kartı istəmədi. Mən də gəldim bu mağazaya. Deməli millət, burada yeməyi masalı yiyirəm. Aeroportdan tutmuş, taç otelə kimi. İndi də oturmuşam molda, yanınızdan qaqaş oturub. Nəyi var düşübə yeməyin üstünə. İndi mən də çalışacağım onlar kimi. Bu töküyüm səhv etməmsə acıdır. Acı deyil, başqa bir aləm. Yemək belə bir yeməkdir. İçinde soğandı, ətdi. Ət yok diye deyorsun. Yok, ətdi, ətdi. Ətdi prosta nazi doluydu. Yumurtadır.
Adam utanırım hatırlatmak ama burada adi haldır. Mağaza var nesi almağa gelirsen Fərzəran. Su ikram edirlər. Bayağı GoPro almağa gedəndə su ikram edirlər. Çox dadlıdır. O dadı kimi qayıt edə bilmirsən. Tamamilə yeni bir dad gəlir. Belə baxırsan ətdir. Ama ədviyyatlarla falan yardım edirlər. Baxıq görür. Mənə deyir ki ətin özü dadlıdır ona görə. Amma acıdır. Ağzını da mən attım, məhsul ağzı deyil. Bu arada burada kart problemi yoxdur, kartla ödəniş eləmək olur. Ama kartlarda problem olur. Debit, kredit, nə bilim, birinə gedirsən, bir QR kodla ödəniş elə, qalırsan belə. Ona görə cash mütləqdir. Yeməkləri o qədər acıdır ki, adam burnu axır. Olduğum molun adı Mal Ambassador. Mal Ambassador. Bunlar mola mal deyirlər. Bu qədər. Yedik, içdik, doyduq. İndi GoPro'nun batarikalarını zərəkəyə qoymuşam. Dolsun. Burada taksi kimi motosikletləri çağırıb istifadə edirlər. Verim. Uşaqla da sarındı oturacaq. Mən də istəyirəm sual görüm görək. Adı Grab'dır, Grab. G-R-A-B, Grab yazılır. Mənim marağım sadəcə uşaqla necə oturacaq. Oba. Qalayca danası. Allah korusun. Bu səfər mənim sadəcə daha meyvəsidir bu. Səfər edə bilərəm, ona xoşur. Maraqlı meyvələr var, fərqli görmədiyimiz meyvələr var. Bunlar tatlılarıdır. Yumurta, bildiyimiz yumurta ama mavi rəngdə. Mavi rəngdə yumurta da gördük. Armuddur da. Bu isə Pier yazıb Pier. O da Pier idi, bu da Pier idi. Amma onu nə bilim, onu armudla alman qarşıq Pier. Bunu isə heç nə yoxşatmaq olmaz. Hərəsini əsini alıb dadına baxmaq lazımdır. Prosta indi yox. Evə gedəndə inşallah alaram. Soyadı da yox. Baxsa mənə də gəlir. Vallah nə də bilmirəm ancaq. Yəni görmədiyimiz bir şeydir. Nə olduğunu bilmirəm. Adını da yazmayıb. Deyilmiş adına baxın. Burada etiketlər var amma hansı-hansıdır bilmək olmur da. Morni, Kims, Yungi. Qiyməti maraqlısı 63.500 PV. 138.800. Hamısını bölürsünüz 1540'a. Alırsınız dollar. Dollarla neçədi sonra gavalı falan siyələk. Koreyadan falan mallar gəlir bura. Okey olsun. O blueberry. Mən bunu çox xoşduram. Evə gedəndə inşallah götürəcəm. Bu da avokado olmalıdır yox. Başqa şey yazıb. Alpukat məntəqə yazıb. Amma yəni avokado olması lazımdır da daha bu. İndi banan deyib keçmə də, buranın bananı necədir ona baxmaq lazımdır. Durulan babor 175.000. Bunu tez görürdüm YouTube'da. Tikanlıdır da. İçi də belə bir şeydir. Rambutan rapiya. Az az hamısını alaram. Dadına baxarıq.
Baxarıq deyəndə indi mən izah eləyəcəm də sizə. İzah eləyəcəm. Dadı necədir? Bu bizim ağrı qalaqçı. Ama yaqınca deyil. Ya deyil, deyil. Dedim bəlkə biberin soğukluğu yox, xeyr. Qarpız. Bu toz halında. Suda da qatırsız yaqınca. Tatlı çeşididir. Çox güman ki, Türk papalasına falan oxşuyor da. Yəni, həminlə şirin bir yara bu gəlində nə dadı verə bilər. Ya kəm şirindir, ya çox şirindir, ya az şirindir. Yəni, belə də. Bu arada, səfərə çıxanda məndən sizə bir fikir, ideya. Çalışın ki, çox yemin. Fərqli şeylər, ümumiyyətlə çalışın ki, çox yemin. Arada bir dadına baxsanız, bəs edir. Ona görə ki, azdan çoxdan təsəvvür edirsiniz də. Yəni, bir dənə qarın ağrısına düşsəz, bəs edəcək. Bütün səfərimiz başıma gəlib vaxtı ilə. Fransa'ya getmiştim, Paris'te. Zamanat gezip kef edildiğinde ben tez gelirdim kabinete. Çaylar mesela için maraqlı olabilir. Te asli. Gabera. Zencefilli çay bildiğimiz. Ama bildiğimiz deyip keçirəm. Sadece təbii ki özünüz de bilirsiniz ki, her şey başka ölkələrdə, farklı keyfiyyətlərdə hazırlanır. Mesela zencefilli çayın zencefilli necədir? Zencefil miqdarı necədir? Mesela kafe latte. Kafe latte'nin dadına bakmak olar. Ya da böyle bir şey var. Ha, bu meyveni bilmediğim meyve ama. Bakın görmedi bu. Milk and fruit'idir. Ama halden bir saklamıyor bari. Mesela süt məhsuludur ve halden bir saklamıyor. Minuman sari pedelai. Ha. Ne de bu? Amerikan soyabin. Okey. Buymuş. Bu ne de? Bu hiç görmediğimiz bir şey. İçinde nesal var ama bilmiyorum ne de. Bilmediğimi görür götürürüm. Bu da bilmediğim şeydi ama kofeye benzer bir tad verecekler. Bu ümumiyyətlə görmediğim şeydi. Bayan görürsen olalım. Bunu içerim sonra şöyle. Yok ya yok kalsın. Kalsın. Ne bileyim nerede bu. Bunu indirmeyi içeceğim. Bunu götürmüyorlar. Bunu götürüyor. Sütlü kofe. İçinde qara qara şeyler görürsünüz. Yumru qara şeyler de var. Toplardır da, toplarla hazırlayırlar. Bir de böyle uzun uzun birinci böl görürüm. Ne onun ne de bunun. İkisinin de tamı olmur. Toz terebil suyun içinde kalırlar. Yani dadı olmur da. Jelatin kimi böyle bir şeydi. Dişinde çeynirsen, udursan gelir. Şimdi gedirəm buranın old town'una. Gedir görür ne var ne yok. Okay. Taksi sipariş verdim, gedirəm Old Town'a. Bu motosiklardan sipariş verməkdirdim. Application'ı qeyd etdim, bunun keçmək çətin oldu. Onlar daha ucuz olur və daha əyləncəli deyim, bir də trafik də olur. İndi gedirik qismət, trafikə düşməsən yaxşıdır.
imtihanı. What is it? What is it? Ya başa düşmürəm da. Fevral ayının 6-sı. Ürək yandıran belə yoxdur, amma nəmişdi çoxdur. Nəmişdi adamı narahat edir. Kız da bilmədi. Dedi prosta yarpaqdır, amma prosta yarpaq olmur. Nəyisə yarpaq olmalı da bu. Pis, yaxşı heç nə demək olmur. Sosun dadı var. Sosun dadı nəyə bənzədir? Bir şeyə bənzədir bilmirəm. Amma sanki karamelli çay, məncə düz deyirəm, karamelli çay, tutur. Evdə də bunu yoxlamaq lazımdır. Deməli, karamel, çay, süd. Bobanın özünü qata bilməyəsiniz, amma əmin olun ki, boba heç bir dadı vermir, sadəcə olaraq görüntü verir. Bir dadı yoxdur yəni, yeyib deyə də bilərəm amma. 50 min manat nə tanışırsan? Yoxuşu görə ya, 50 minə 3 dənəsi. Nə tanışırdır? Özür də bilirsiniz ki, Çində şuayna satırlar da, belə şeylər. Ay, qardaş, bundan nə tanışır bu? Mən mi satı sabırım? Yazıram çıxır da. Speak English. Okay, Indonesian. 1, 2, 3. In Indonesian. Indonesian. Aha. Satu. Satu. 1, 2. Two, 2. 2. 3. 3. 3. Good, good. Ay. Good. Terima kasih. Okay. Terima kasih. Şükran. Sağ olun, çok hoşum geldi. Thank you. Bu mavi köy renk olan yumurtalandı. Kela pamuda. Kokos yemiş ise kokostu. Belki de kokostu yani adı prosta bunlarda. Kokos o kela pamuda. Söyleyebilmedim, damarım tuttu. Neyse böyle devam ediyorsun ama kardeş sizsin biz de gidelim. Jakarta istirahatim, seyahatim yekunlaşır.